İndi isə Kürkəsəbə Mədəniyyət Evinin Bədii Qiraət Dərnəyinin üzvlərinin ifasında O Ölməyib ədəbi bədii kompozisiya baxacaqsınız. Bir insanın işi değil, Allah seni öz nurundan yaratmıştı, Heydər Baba. Gəlişinlə yoxa çıxdı, mərmi yağış, balta külək. Gedişində ağlayırdı, yerdə insan, göydə mələk. Hələ yanan ocaqların istiliyi varsa demək, Allah səni öz nurundan yaratmıştı, Heydər Baba. Heydər dedim coşdu qələm, cənnət məkan oldu sinəm. Heydər dedim sustu bulut, cürdü günəş, doldu sinəm. Heydər aldı zirvələrə, haqqa gedən yoldu sinəm. Allah səni öz nurundan yaratmışdı, Heydər Baba. Bu torpağı, bu milləti canından da çox sevirdi. Ayağını basan yerdə daş üstündə gül bitirdi. Özün getdin öz xalqına, özün kimi oğul verdin. Allah öz nurundan yaratmışdı, Heydər Baba. Yer topunun sil boğçası, renksiz donsuz göylərdədir. Xeyirdan üstümüzdən, ruhun sonsuz göylərdədir. Göydən gəldin, göyə döndün, yerin onsuz göylərdədir. Allah səni öz nurundan yaratmışdı, Heydər Baba. Gəlişinlə qurtulubdu bu vətən, sən oldun bu xalqa ümid və güvən. Sən oldun dar gündə köməyə yetən, ulu bir sərkərdə, ulu bir öndər. Ucaltdı hər yerdə bayrağımızı, yazdı tarixlərə at sanımızı. Tanıtdı dünyada varlığımızı, ulu bir sərkərdə, ulu bir öndər. Hara baxırsan sən nişanələri, özündən sonraki abidələri, bizləri tərk etmir xatirələri, ulu bir sərkərdə, ulu bir öndər. Heydər adı dastanlara çevrildi. Onun qüdrətini yer üzü bildi. Allah onu yurdumuza yetirdi. Ulu bir sərkərdə, ulu bir öndər. Zəhmətiyle dirçəltdi yurdunu, gücləndirdi yenilməyən ordunu. Ödəyibdir bir rəhbərin borcunu. Ulu bir sərkərdə, ulu bir öndər. Bu idi məqsədi vətən ucalsın, oğulları düşmənləri dallasın, analar gözünü sevinç almatsın, ulu bir sərkərdə, ulu bir öndər. Əlindən gələni xalqına etdi, av günə çıxarıb dünyadan getdi. Qoymadı desinlər, yolumuz bitdi. Ulu bir sərkərdə, ulu bir öndər. Özündən sonra bir davamçı qoydu. Onun da bu yolu Heydər yoludur. Haqqa qovuşsa da xalqın düşünər. Ulu bir sərkərdə, ulu bir öndər. Vətən oğlu, ata oldun bizə sən. Ata kimi qayğımızı çəkirdin, şair kimi
sözəsən. Danışıqda sözdən sözü çəkirdi. Ölkə oldu sən arzuna çatanda, bir əlin ol, bir əlin su olurdu. Millət rahat xumarlanıb yatanda, yuxun bir an quş yuxusu olurdu. Yurdumuzda şan şöhrətli hər nə var, yatmadığın günlər, aylar, illərdir. Ziyarətə gəlir səni bu yollar, göz yaşımız məzarında günlərdir. Sənin rəmzin Azərbaycan bayrağı, baş koymağa, can verməyə hazırıq. Dan ulduzum, yurdumuzun mayağı, şeirlə bir təsəllidir, yazırıq. Adın, sanın yenilməz bir ordudur. İndi oğlar diyarının özüsən. Azərbaycan heydərlərin yurdudur. Gələcəyə baxanların gözüsən. Nə müddətdir könlüm yaman darıxır, gözlərim hər yerdə axtarır səni. Xəyalım dolanır, göylərə qalxır, göylərin qanadında axtarır səni. Ey ulu öndər, bu bir ayrılıqdır, sonu görünməz. Sirli dünyamızdır, yolun bilinməz. Bu yolu gedən insan geriyə dönməz. Tanrı dərgahında axtarır səni. Ey ulu öndər. Xalqını çıxartdın ad günə fəqət, bəhərini dadmağa qoymadı fələk. Dövlətinə, xalqına ilhamdır gərək, onun timsalında axtarır səni. Ey ulu öndər. Haqaçım, çalışım, ta sənə çatmam. Sənsiz bu həyatda mən bir yetiməm. Çətin ki bir də ürəkdən güləm. Xalqın bu halına axtarır səni. Ey ulu öndər. Doğan günə şahid oldu öz buna. Nələr seçdi Azərbaycan. Heydər baba haqdan gələn böyük nuru könüllərə səpələdi. Təkan verdi dirçəkşən, qanat verdi yüksəkşən. Zaman hər an deyə keçdir. Alqış sənə böyük insan, rəhmət sənə nurlu insan. O ölməyir, ölə bilməz vətən üçün, millət üçün doğulanlar. Arzusuyla, əməliyle, zəkasıyla vətənini ucaldanlar. Millətinin gözlərində nur olanlar. O ölməyib, ölə bilməz. Həyatını, vüqarını öz xalqına bəxş edən kəs. Millətinin arzusunu, kədərini ürəyində göyərdən kəs, böyüdən kəs. O ölməyib, ölə bilməz torpağından güc alanlar. Arzularda, əməllərdə, duyğularla yaşayanlar, ucalanlar. Vətən, sıx tut vüqarını, millət, unut qübarını. Sağlığında milyonların ürəyində heykəlini qoyan insan ölə bilməz heç bir zaman. Ölə bilməz haqq yolunda, haqqa pənah aparanın, hünəriyle, cürətiyle düşmənlərin ürəyini qoparanın. Ateşdir, alav idi, idrak idi, qüdrət idi. İlahidən bu millətə bəxş olunmuş qismət idi. O nur idi, sabah idi, insanlığa arxa idi, dayaq idi. O sözünə, məsləyilə, inamına hakim idi.
vətənim var. O ölməz